Sağ olun, əziz yoldaşlar. Hər vaxtınız xeyir olsun. Mən ibtidai sinif müəllimi Həziyə Vasiyevdə. Gördüyünüz bu kitabda ədəd və yaş məsələlərinin həllini tam ardıcıl şəkildə sizlərlə paylaşmışam. İndi isə sürət məsələlərini həll edirik və sürət məsələlərindən biz 95-ci səhifədə olan məsələləri həll edəcəyik. Baxaq 95-ci səhifədəki məsələlərə. Deməli 76 nömrəli məsələdən başlayacağıq. Deməli 76. Məsələn şərtində deyilir ki, A və B şəhərlərindən sürətləri fərqi 5 km olan iki velosipedçi qarşı-qarşıya hərəkət etdi. Məntəqələrimi qeyd edirəm. Bu A məntəqəsi, bu da B məntəqəsi. Qarşı-qarşıya 2 dənə velosipedçi hərəkət edir. Sürətləri fərqi 5 nə deməkdir? Əgər birinin sürəti x-dirsə, o birinin sürəti x üstə gələk 5-dir. Yəni tam hissə modelində yazmaq olar. Onda ikisinin yerinə dama yazardıq. Və 4 saat sonra onlar görüşdülər. A və B məntəqələri arasındakı məsafə 100 km olarsa, sürəti az olanın sürətini tapın. Bunlar qabaq-qabağa gəlirlərsə, biz sürətlər cəmini də tapıb eləyə bilərik. Yaxud tapıq, belə düşünürük ki, sürətlər cəmini tapmadan daha 4 saatdan sonra görüşüblərsə, bu 4 saatə nə qədər yol gedəcək? X vurax 4. Bu nə qədər yol gedəcək? Bunu da 4-ə vururuq. Və bunları cəmləsək 100 eləyəcək. Deməli, yazıram 4x üstə gələk. Bunu da 4-ə vuranda 4-2 üstə gələk. 5-i də 4-ə vuranda 20 bərabərdir 100-ə. Buradan alırıq 8x bərabərdir. 100-dən 20-ni çıxıram 80-ə və x bərabərdir 10-a. Deməli, velosipedçilərdən birinin sürəti 10-dur. Bu birinin sürəti isə birindən 5 km çox olduğuna görə 15-dir. Bizə deyir ki, sürəti az olan sürətini tapın. Deməli, sürəti az olanın sürəti olur 10. Cavab olur D variantı. İndi baxaq 77 nömrəli məsələyə. Burada bizə nə deyir? A və B şəhərlərindən sürətləri fərqi 3 olan eyni tip məsələyə oxşuyur. Baxaq indi. Bu A-dır, bu da B-dir. Sürətləri fərqi 3 olan iki avtomobil qarşı-qarşıya hərəkət etdi və 5 saatdan sonra görüşdülər. Birinin sürəti X olsun. O birinin sürəti x üstə gələk 3 olsun. Çünki deyir bir o birindən 3 qədər çoxdur. Fərqi 3-dür. 5 saatdan sonra görüşdülər. Onlar arasında 30 km məsafə qaldı. A və B arasındakı məsafə 195-dir. Aha. Deməli bunlar nə qədər yolda oldular? 5 saat. 5 saatdan sonra görüşənmədilər. Arada nə qədər yol qaldı? 30. Deməli onda bunlar nə qədər yol getdilər? 195-dən 30 qədər kəm. Yəni 165 km. Onda birinci nə qədər yolda olmuşdu? 5 saat. X vurax 5. Üstə gələk. X plus 3 vurax 5. Bunu da 5-ə vururuq. Və bərabər eləyirik. 195-dən 30 çıxanda neçə qalır? 165-ə. İndi yazıram. 5-2 üstə gələk. Bu mötərizəmizi açırıq. Yenə 5-2 üstə gələk. 15. Bərabərdir. 195-dən 30 çıxıram. 165. Buradan alırıq 10x bərabərdir. 165-dən də 15-i çıxırıq. 150. Buradan alırıq x bərabərdir. 150-ni 10-a böləndə düşür 15. Deməli, x-imiz neçə imiş? 15. Deməli, avtomobillərin birinin sürəti 15 imiş. O birinin sürəti isə 15 üstə gələk 3 bərabər 18 imiş. İndi bizə nə deyir? Daha sürətli olan avtomobilin sürətini tapın. Deməli, doğru cavabımız olur 18. Bu da hansı variantda göstərilibdir? A variantında doğru cavabımız olur. A variantında. İndi baxıq 78 nömrəli məsələyə. Burada bizə nə deyir? Kənddən şəhərə saat 9:00-da atlı yola düşübdür. Yaxşı. Bura olsun kənd, bura da olsun şəhər. Atlı buradan yola düşüb, özdən içi də yola çıxıb 9-da. Saat 11:00-da ona qarşı şəhərdən kəndə sürəti atlının sürətindən saatda 6 km çox olan velosipedçi yola düşdü. Deməli, biz atlının sürətini bilirikmi? Baxaq, oxuyaq axıra qədər. Velosipedçi yola düşəndən 2 saat sonra atlı ilə onun arasında 13 km məsafə qaldı. Yox, bilmirik. Deməli, buradan atlı yola düşmüşdü. Bunun sürəti x-di. Atlı 9-da yola çıxmışdı. 11-ə qədər. 11-də ona qarşı velosipedçi yola çıxmışdı. Velosipedçinin sürəti, atlının sürətindən baxın, 6 km çox idi. Deməli, x üstə gəl 6 idi. İndi bizə nə deyir?
Velosipedçi yola düşenden 2 saat sonra atlı ile onun arasında 13 kilometre mesafe kaldı. Demeli, kentle şehir arasındaki mesafede 175 kilometre olarsa. Demeli, bak, bu 175 kilometrelik mesafe var imiş. Velosipedçi yola düşenden sonra bunlar görüşemeyipler. Arada ne kadar kalıp? 13 kilometre. Demeli, bunların ikisinin birlikte gittiği yol 175'den 13 eskikti. İndi baxaq görək bizim atlı neçə saat yolda olubdu. Əvvəl 9-dan çıxmışdı o. Ondan velosipedçi isə velosipedçi yola düşəndən atlı yola düşdü. Sonra nə deyir? 6 kilo. Velosipedçi yola düşəndən 2 saat sonra 2 saat sonra arada bu qədər məsafə qalıb. Deməli velosipedçi 2 saat gedibdi. Atlı isə ondan 9-dan 11-ə qədər nə qədər eləyir? 11-dən 9 çıxırıq. 2 saat. Deməli, bu isə 2 üstə gələk 2 saat yolda olubdur. Deməli, velosipedçi atlı yolda olub 4 saat. X vuraq 4 üstə gələk. Velosipedçi yolda olubdur 2 saat. X üstə gələk altında vururam 2-yə. 2 üstə gələk 12. Bərabərdir. Gediblər 175-dən 13 əskik. Deməli, 175-dən 13 əskik olanda neçə eləyir? 162. Buradan ikisləri toplasaq 6x bərabərdir. 162-dən də 12-ni çıxsaq qalır 150. Buradan taxırıq x bərabərdir. 150-ni 6-ya böləndə düşür 25. Deməli atlının sürəti neçə imiş? 25. Velosipedçinin sürəsi neçə imiş? 31. İndi baxaq bizdən nə soruşur? Hər birinin sürətini tapın. Aha, deməli 25 və 31 hansı variantda göstərilibdir? Y variantında. İndi baxaq 79 nömrəli məsələyə. Burada deyir ki, aralarındakı məsafə, yaxşı biraz aşağı çəkib. Aralarındakı məsafə 233 km olan A və B məntəqələrindən eyni zamanda qarşı-qarşıya velosipedçi və motosikletçi yola düşdü. Qeyd eləyək. 233-dür. Velosipedçi bir də motosikletçi yola düşübdü. 3 saatdan sonra onlar arasındakı məsafə 23 km olub. Deməli, bunlar da görüşə bilməyiblər. 23 km, 3 saata nə qədər yol gediblər? Çıxıram 23-ü. 3, bu da eləyir neçə? 210 km. Deməli, bunlar 3 saata 210 km gediblər. İndi, motosikletçinin sürəti velosipedçinin sürətindən 6 dəfə böyük olarsa, baxın, elə belə də tapa bilərəm. Əgər bunlar 3 saata 210 gediblərsə, 1 saata nə qədər gediblər? 210-u bölürəm 3-ə düşür 70. Deməli, bunların sürətləri cəmi neçə də 70. Çünki bu x-lə birində sürət, o birinin sürətindən nə qədər çox idi? Motosikletçinin sürəti, velosipedçinin sürətindən 6 dəfə böyük idi. 6x idi bunda sürəti. Deməli, bunların sürətləri cəmi 70-dir. Yəni x üstə gələk 6x bərabərdir 70-ə. Buradan alırıq 7x bərabər 70. Və x bərabər 70-i bölü 7-yə düşür 10. Deməli, velosipedçinin sürəti 10-dur, motosikletçinin sürəti 60-dır. Bizə deyir ki, motosikletçinin sürətini tapın. Deməli, burada doğru cavabımız olur, D variantı. İndi baxaq, sağ sütuna keçək, 80 nömrəli məsələyə. Burada bizə nə deyir? Aralarındakı məsafə 480 km olan C və D məntəqələrinin eyni zamanda qarşı-qarşıya 2 avtomobil yola düşdü. Bu C məntəqəsi, bu da D məntəqəsi. Avtomobillərdən biri bu məsafəni 8 saata, o biri isə 6 saata gedir. Deməli, bu məsafəmiz biz neçədir? 480-dir. Biri buradan gəlir, biri də buradan. Biri neçə saata gedir? 8 saata. Bu 8 saata gedənin sürəti V bərabərdir 480 bölək 8. Eləyir 60, saatdə 60 kilometr. O biri 6 saata gedir. O birinin sürəti V2 deyək buna. 480 bölünsün 6 bərabərdir. 80. Birinin sürəti 60-dır, birinin sürəti 80-dir. Deyir, 3 saatdan sonra avtomobillər arasında məsafə neçə kilometr olacaq? Onda bunlar 3 saata nə qədər yol gedəcəklər? Sürətlər cəmin tapıram. 80-dən 60-ı toplayıram. Eləyir 140. 140-ı vururam 3-ə. 300, o da 120, 420. Deməli, bunlar 3 saatdə 420 km gedəcəklər. Bəs arada nə qədər qalacaq? Arada cəmi 480 var idi. Bundan çıxıram 420-ni. Qalır neçə? 60. Deməli, burada doğru cavabımız olur. A variantı. Baxaq 81 nömrəli məsələyə.
Aralarındakı məsafe 428 km olan iki şəhərdən eyni zamanda qarşı-qarşıya iki avtomobil yola düşdü. Yaxşı, məsafəmiz nə qədərdir? 428 km. Qabaq-qabağa gəlirlər. Eyni zamanda gəlirlər. 3 saatdan sonra onlar arasındakı məsafə 5 km oldu. Deməli, bunlar bu yolu tam gələ bilmədilər. 5 əskik qaldı. Nə qədər getdilər? 423 km getdilər. Avtomobillərdən birinin sürəti o birinin sürətindən 7 km çox olarsa, birinin sürəti x idi, birinin sürəti x plus 7 idi. Hər qatarın sürətini tapın. Qatar yuxarıda avtomobil deməmişdi. Bu yuxarıda avtomobil, aşağıda qatar, ev yoxdur. Əsas odur ki, hər birinin sürətini tapın. Neçə saatdə görüşüblər? 3 saatdə. Onda mən 423-ü bölürəm 3-ə, bunların sürətləri cəmini tapıram ki, görüm 3 saatdə 423 gediblərsə, 5 əskik getmişlər. 1 saatdə nə qədər gedirlər? 4-3-ə 1 dəfə, 12-3-ə 4 dəfə, 3-3-ə 1 dəfə. Deməli, bunların sürətləri cəmi 141-dir. Bax, bu x nə? X plus 7-ni toplayanda 141 eləyir. Deməli, elə bilin, ikədin cəmi 141-dir. Bir o birindən 7 vahid böyükdür. Bunu tapmaq üçün 141-dən çıxıram 7-ni. 1 çıxdıq, daha 6 çıxdıq. Onun isə 134. Sonra bu 134-ü böləm 2-yə. 13 2-yə 6 dəfə, 14 2 7 dəfə. Deməli, birinin sürəti 67-dir. O birinin sürəti ondan 7 dəfə çox olduğuna görə 67 ilə 7-ni toplayıram. Neçə eləyir? 74. Bizdən nə soruşur? Hər qatarın sürətini tapın. Deməli, cavabımız olur A variantı. İndi baxaq 82 nömrəli məsələyə. Bizə nə deyir? K və L şəhərlərinə sürətləri fərqi 6 olan iki velosipedçi qarşı-qarşıya hərəkət etdi və 3 saat sonra onlar arasında 30 km məsafə qaldı. Q və L şəhərləri arasındakı məsafə 210-dur. Deməli, bunlar görüşə bilməyiblər. 210-dan 30 əskik yol gediblər. Nə qədər yol gediblər? 180. Bu 180 km yolu neçə saatə gediblər? 3 saata. Onda 180-i bölürəm 3-ə. Şur neçə? 60. Bu 60 nədir? Bunların sürətlər cəmidir. Sürətləri haqqında deyir ki, biri digərindən 6 qədər çox uydu. Yəni, birinin sürəti x, o birinin sürəti x plus 6 bərabər 60. Belə də yazıb həll eləyə bilərik. Yaxud da ki, 60-dan 6-nı çıxarıq, bölərik 2-yə. Bu deyilik neçə? 54, 54-də 2-yə böldü. Şu 27. Deməli, sürəti az olan sürət 27-dir. Sürəti çox olan sürəti isə 27 üstə gəl 6, eləyir 33. İndi görək bizdən nə soruşur? Deyir, sürəti çox olan, yəni 33 olan 2 saatda nə qədər yol gedər? 33-ü vuraram 2-yə, eləyir 66. Deməli, doğru cavabımız olur. Burada C variantı. İndi baxaq 83 nömrəli məsələyə. Burada bizə nə deyir? Deyir ki, saat 9:00-da K şəhərindən sürəti saatda 40 olan avtobus yola düşdü. Çəkirəm burada K şəhərini. Avtobus yola düşübdü. Sürəti də neçədir? 40-dır. 9-da yola düşübdü. Saat 11:00-da M şəhərindən ona qarşı motosikletçi yola düşdü və 3 saat sonra avtobusla görüşdü. Deməli, bax, buradan gələn 3 saat yolda olubdu. Bu isə 9-da çıxmışdı. Bu 11:00-da çıxıb. Bu isə 9:00-da çıxmışdı. 11-dən 9 çıxanda neçə qalır? 2. Deməli, birinci K şəhərindən çıxan avtobus 5 saat yolda olubdur. Bu 5 saat yolda olubdur. Və bunlar da görüşüblər. İndi deyir, K və M şəhərlər arasındakı məsafə 260 olarsa, motosikletçinin sürətini tapın. Gəlin baxaq. Birinci çıxan nə idi? Avtobusuydu. Neçə ilə gedirdi? 40-dan. Neçə saat yolda olmuşdu? 5 saat. 40-ı vururam 5-ə. Eləyir neçə? 200. Deməli, bu ümumi yol ki, bunlar arasında 260 idi. 260-ın 200-ünü elə bu avtobus gedibdi. Burada qalıb 60. Bu qalan yolu isə nə idi ona qarşı çıxan? Motosikletçi. Motosikletçi 3 saata gedibdi. Onda motosikletçinin sürətini 60-ı bölünən 3-ə düşür 20. Motosikletçinin sürəti 20-dir. Bizdən nə soruşur? Elə bizdən motosikletçinin sürətini soruşur. Cavabımız olur A variantı.